Salam. Mən bu gün Time-Test bankından gənclik və ədəbiyyat mövzusunun ardını izah edəcəm. 86-cı testdə qalmışdıq. Gəl 86-cı testə baxaq. Burada düzgün zərf sırasını tapmalıyıq. Zərfin işlənmə formasını düzgün tapmalıyıq. Görək harda düzgün, harda səhv işlənib. A variantında I have to quickly run down the street in order to catch to school my bus. Burada I have to'dan sonra fiil gəlməlidir. Modal fiildən sonra fiil gəlməlidir. Ona görə quickly-dən əvvəl run down olmalıydı. Ona görə A səhvdir. B variantında after breakfast I have to run quickly down the street each morning in order to catch my bus to school. Burada zaman zərflərin biri aşağı, biri yuxarıda yazılıb. Bu səhvdir. Çünki əgər səhər yeməyindən sonra deyirsə, sonra deyir ki, hər bir səhər each morning, hər bir səhər. Bu belə olub. Burada parçalanıb. Adverbial modifier parçalanıb. Məsələn, belə olmalı idi da. Bak. Each morning after breakfast. Bu formada olsaydı düzgün olardı. Ona görə B də yanlışdı. C variantına baxırıq. To school, yer zərfi cümlənin əvvəlində gəlib yanlışdı. I have to run quickly down the street in order to catch my bus. Burada to school cümlənin sonunda olmalıydı. Ona görə C variantı da yanlışdır. D variantında it's morning after breakfast. Zaman zərfidir, düz işlənib. Səhər yeməyindən sonra hər bir səhər. Bu doğru işlənib. Burada ümumiyyətlə cümlədə heç bir yanlış yoxdur. Sonra modal fiil gəlib, quick or to run fiili gəlib özündən sonra. Run fiili gəlib, doğrudur. Daha yəcən tərz hərəkət zərfliydi, quickly. Düz cümlədə sıralanma düzgün işlənmişdi. E variantında nə səhvdir? I have to-dan sonra each morning. Burada zaman zərfi gəlib səhvdir. Ona görə çünki I have to-dan sonra biz fiil gətirməliydik. Ona görə Y də səhvdir. Burada olmalıdır I have to run. I have to run olmalıydı. Ona görə burada səhvdir. Düzgün variantımız oldu 86-da deyil. 87-ci suala baxırıq. 87-ci sualda düzgün zərfinin sırasını ən uyğun olan düzgün zərf olan cümləni tapmalıyıq. A variantında I must drive to the store after we are finished with dinner to pick up a few things for breakfast. Burada for breakfast səhər yemək üçün məqsəd zərfliyidir. Sonra mən mağazaya sürməliyəm. Burada naharı bitirdikdən sonra pick up nəyi? Naharı bitirdikdən sonra few things nə üçün? Nə saxlamaq üçün? For breakfast səhər yeməyinə nəsə almaq üçün, nə üçün, nəsə almaq üçün məqsəd zərfliyidir bu. Məqsədin deyir ki, niyə? Səhər yeməyini almağa görə. A variantı doğrudur. Burada heç bir yanlış yoxdur. Söz sıralanması düzdür. I must drive, mübtəda xəbər. Sonra gəlib yer zərfi. Düz sıralama ümumiyyətlə A variantında hər şey doğrudur. Ona görə A doğrudur. B variantı da do desto. Mağazaya sözü burada səhv işlənib, çünki burada olacaqdı. I must drive to the store. Bu formada olmalıdır. Ona görə B səhvdir. C variantında I must drive after burada yanlış işlənib. To the store after we finished olacaqdı. We are finished. Ona görə C də səhvdir. D variantında I must drive to the store olmalıydı. Burada to the store cümlənin sonunda da bulundu. To'dan I drive to the store. Burada olmalıydı bu. Fiildən sonra gəlməliydi. Ona görə bu da yanlışdı. Y variantında to pick up a few things for breakfast. Bu cümlənin sonunda olmalıydı. Yanlış işlənib. Çünki cümlə burada mübtəda xəbər formasında I must drive ilə başlamalıydı. Ona görə bu da yanlışdı. Düzgün variantımız 87-də A oldu. 88-ci suala baxırıq. 88-ci sualda yenə də düzgün zərf olan cümlənin tapmalıyıq. Yəni düzgün harda işlənmişdi zərfin sırası. Apples taste best when you pick them off straight the trees. Always zaman zərfli. Mübtədadan sonra işlənməliydi. Çünki always, often, sometimes bunlar mübtədadan, deməli əsas fiildən əvvəl köməkçi fiildən sonra işlənirlər. Burada da əsas fiil taste-dir. Taste-dən əvvəl işlənməliydi. Apples always taste olsaydı düzgün olardı. Pick off isə deməli burada yığmaq mənasında işlənir. A variantı yanlışdır. Keçdik B-yə. B variantında isə deməli pick off. Burada pick off yanaşı olsa ağacdan. Burada ümumiyyətlə off-un yeri yanlış işlənib. Burada olmalı idi straight off the tree.
Straight of the tree. Ağacdan. Of burada dandan kimi bir tərcümə edəcəkdi. From əvəz edib. Of them. Bu formada olmalı idi. Of the tree. Daha doğrusu. Straight of the tree. Of'un yeri burada yanlış işlənib. Sonra C variantında. C variantında nə səhvdir? C variantında. Deməli, hələ D variantına baxaq. D variantında deməli, of the tree ağacdan düzgün işlənib. Burada sıralama düzdür. C variantında isə always fieldən əvvəl işlənməlidir. Apples always taste olmalıdır. Ona görə C səhvdir. D variantında hər bir cümlədə işlənən hər bir söz düzgün işlənmişdir. Cümlə sonundakı of the tree ağacdan deməkdir. Straight düz ağacdan pick them. Yığmaq mənasında işlənəcək. Y variantında isə yenə də always gedib best-dən sonra işlənmişdi, amma o apples always taste olmalı idi. Ona görə yedi səhvdir. Çünki yenə deyirəm always əsas fieldən əvvəl köməkçi fieldən sonra işləndiyinə görə apples-dan sonra işlənməli idi. Mübtədadan sonra işlənməli idi always. Ona görə yedi yanlışdır. D variantı doğrudur. Burada 88-ə 89-cu testə baxırıq. 89-da I lived at home. Atom yer zərfi olmalı idi alifdən sonra. Burada verib cümlənin axırında, ortasında, daha doğrusu ortasında verib. Bu olmalı idi alifd atom. Ona görə A yanlışdır. B variantında atom cümlənin əvvəlində verib I lived at home olmalı idi. Yəni mübtədə xəbər sonra yer zərfi olmalı idi. C variantında isə C variantında hər bir şey doğrudur. Mən mübtədə lived xəbər at home evdə valideynlərim ilə kim ilə? To save money, plug-in ayıt etmək üçün. Nə üçün? Məqsəd zəfliyim. I was working on my doctorate. Doktorantura üzərində çalışdığım müddətdə mən plug-in ayıt etmək üçün valideynlərimlə evdə yaşayırdım. Burada da cümlədə, hər bir cümlə üzvü düzgün işlənmişdi. D variantına baxırıq, burada yanlış dedi. On my doctorate səhv işlənmişdi, çünki o cümlənin sonunda olmalıydı. Y variantına baxırıq, I lived at home. To save money. To save money. Səhv işlənib burada. I lived at home with my parents. At home olacaqdı bu cümlə. Daha doğrusu, I lived at home with my parents. With my parents to save money. Bu formada olacaqdı. To save money with my parents zor olmalıydı. Ona görə yedə yanlışdır. Düzgün variant C variantıdır. Çünki burada işlənən cümlə üzvlərin hər biri düzgün işlənmişdir. Baxırıq 90-cı suala. 90-cı sualda düzgün yenə də söz sırasını tapmalıyıq. Altına xətt çəkilən qara hərflə verilmiş sözün düzgün işlənmə formasına baxmalıyıq. Burada since is an adverb and is used in the meaning of the time in the past. Since deyir, zərfdir. Həmin verilən cümlədə he graduated for years ago and has since married. Burada baxırıq since married. Burada since married evləndi. Baxaq burada deməli since-dən sonra. Deməli burada bağlayıcı A variantında deyir ki, səhvdir yoxsa yanlışdır. A variantında doğrudur. Çünki burada at the time in the past mənasında işləmişdi. Yəni keçmişdən bəri. In the past, after a time, keçmişdən bəri. Hə, doğru işləmişdir burada. Bir cümlə düzgün götürə bilərik. Bir düzü. İki dəfəsindədir. Since conjunction. Is used in the meaning at the time in the past after or later than. O vaxtdan sonraki. Burada deyir bağlayıcıdır. Amma burada bağlayıcı deyir. Bağlayıcı olsaydı onda bağlayıcı olsaydı özündən sonra nə gəlməliydi? Mübtədə xəbər olmalıdır. Ona görə bu yanlışdır. Bağlayıcı kimi işləmir burada. Burada deməli onda iki yanlışdır. Bir doğru idi, çünki o vaxtdan bəri mənasındadır. Zərfdir. Keçmişdən bəri deməkdir. Keçmişdən bəri düzdür. İki səhvdir, çünki bağlayıcıdan sonra mübtəda xəbər gəlir. Həm də əgər bağlayıcı kimi işlənsəydi, bəri yox, siz çünki kimi tərcümə olunmalı idi. Ona görə iki də yanlışdır. 3-də bəs 3-də since a preposition as and is used in the meaning from a specified time in the past. Burada deyir ki, since
söz önündə, amma söz önü olsaydı söz önündən çünki sonra isim gəlir. Daha burada fiil gəlib. Fiil gəlib, ona görə bu yanlışdır bu da. Ona görə bu da yanlışdır. Since burada adverbdir də. Burada demə doğru bir dənə birimiz oldu. By only one, B variantı. Baxırıq 91-ə. 91-də yenə düzgün cümləni tapmalı yox, qərar filan verəndir. Nə mənada işlənir və mostly watch television, biz televiziyaya çox baxırıq da, yəni ən çox televizora baxırıq. Bir də most can be replaced by word most in the meaning most of them. Mostly deyir, most əvəz edə bilər. Yanlışdır. Bir. İki də mostly deyir, modal word this have modal word olsaydı virgüldən ayrılardı. Ona görə yanlışdır. Üç də deyir ki, mostly is an adverb used in the meaning of usual. Mostly deyir, usually əvəz edib əsasən deməkdir. Yəni biz burada əsasən mənasında biz əsasən televiziyaya baxırıq. Düzdür. Düzdür. 3 düzdür. Deməli bir dənə biz 91-də D-ni götürəcəyik. 92-ci testə baxırıq. 92-də deməli yenə düzgün sıralama götürməliyik. Burada white sözünə baxmalıyıq. White zərf kimi işlənib. Birinci cümlədə felt white awake çünki özündən sonra sifət işlənib. Deməli birinci cümləyə baxırıq. Birinci cümlədə deyir white is an adjective. Zərf kimi, sifət kimi işlənib, amma zərf kimi işlənib. Ona görə bir yanlışdır. Broad mənası ilə deyir, eynidir. Broad geniş deməkdir də. Biri yanlış götürdük. İki. İki də white-dir completely mənasındadır. Düzdür. Tamamilə mənasında işlənir. Doğrudur. Üçdə isə deyir ki, wrongly is used in the sentence. Adjective white-dir. Səhv işlənib, amma bu səhvdür, düz işlənib. Ona görə biz bunu üçü səhv kimi götürürük. Burada deyir ki, səhv işlənib güya, white. Çünki orada white zərf kimi işlənib. Səhv niyə işlənsin ki? Çünki sifətdən əvvəl gəlib, dəvəkdən əvvəl gəlib. Ona görə zərf kimi işlənib. Ona görə biz burada bir dənə cavab götürürük. Only two, C variantı 92. 93-ə baxırıq. 92-si düzgün sözü, highly sözünün, düzgün işlənmə formasının izahına baxacaq. She is one of the most highly regarded researchers in the university. O, universitetdə yüksək qiymətləndirilən təhqiqatçılardan biridir. Burada ən yüksək qiymətləndirilən highly, ən yüksək qiymətləndirilən təhqiqatçılardan biridir kimi tərcüm olunur. Highly birinci cümlədə yazıb ki, sadə zərfdə səhvdir, çünki onun kökü high-dır. Ona görə bir səhvdir. İki də highly deyir, derivative adjective də səhvdir. Derivative adverb də zərfdir. Ona görə iki də səhvdir. Üç də highly can be replaced by the word high. Deyir ki, burada high əvəz eləyə bilir səhvdir. Highly yüksək dərəcədə deməkdir. Biri real mənada, biri də geri real mənada işlənir. Ona görə üçü də yanlış götürürük. None of them. Hamısı səhvdir. Düzgün C variantıdır 93-də. 94-cü suala baxırıq. 94-cü sualda düzgün cümləni tapmalıyıq. I asked Jack to move his cycle off the football pitch, but he flatly refused. Deyir, mən Jack-dən futbol meydançasından çəkinməyini xahiş etdim, lakin o kəskin surətdə rədd etdi. Flatly burada kəskin surətdə gedir. Highlighted altına xat çəkilmiş, daha doğrusu qara yazılmış bir sözün mənasını tapmalıyıq da. Bir də deyir ki, flatly is a simple adverb, səhvdir, derivative-dir, deyir sadədir, amma düzəltmədir. Bir də deyir, flatly is derivative adjective, amma adverb-dir, derivative adverb-dir, yanlışdır bu da. Üçdə deyir, flatly is an adverb used in the meaning of definitely, qəti şəkildə mənasında işlənib, zərfdir, düzdür. Onu da biz götürəcəyik burada D variantın. Düzgün variantı kimi götürürük D variantın yalnız 3 doğrudur. 94-cü suala baxırıq. 94-də düzgün cümləni seçməliyik. Can you see the black clouds up in the sky? Deyir, səmada sən qara buludları görə bilirsən. Let's go to protect ourselves from the rain. İndi cavablara baxırıq. Biz bilirik ki, törəmələrdən sonra isim gəlir, isim sözü işlənir. Burada istənilən yer o. Deməli, özümüzü yağışdan qorumaq üçün gəlin istənilən yerə gedə bilim. Deyir, istənilən yerə getməyək. Getmək olmaz. Bu B variantı yanlışdır. Sonra C variantı, bəs qalan variantlara baxaq.
A variantı loan sözü isimdir. Ona görə A'da loan sözünə görə A'nı da çıxardıq. Niyə by da olur da zərfdir. İsim, çünki isimdən əvvəl zərf yox, sifət gəlir. Ona görə A çıxdı, B çıxdı, sonra Y da çıxdı niyə by sözünə görə. Çünki o zərfdir, qalır niyəli sözünə görə. Deməli burada çıxdı niyə by A variantı, niyə by Y variantı. Niyəli C variantında təqribən də o da çıxır. B'də də deməli anyway else sözünə görə çıxır. Qalır D variantı. Ona görə D variantı no where else. Hə, heç yerə getmək, o getməməliyik. D variantı doğrudur. Near'da Windows sözü sifət olduğuna isim olduğuna görə niyə sifətdir? Near the window. Orada da along zərf mənasında işlənir. Çünki isimdən sonra da zərf işlənir. Düzgün variant D variantıdır. Anywhere else istənilən yerə getmək mənasında yanlışdır. Çünki səma buludludursa istənilən yerə niyə gedəsən ki? Ona görə B-ni rahat çıxartdıq. Ona görə D-ni götürdük. 96-cı testə baxırıq. 96-cı testdə düzgün variantı yenə seçəcəyik. Burada gloomy and stuffy, boğucudur, tutqundur cavabını verir. Demə burada deyəcəyik də onda. Ziya tək işlənilməz burada. So, belə tutqundur deyə bilmərik. Belə şəraitdə siz necə nəfəs ala bilirsiniz? Onda bura tutqundur, boğucudur. İkinci cümləyə baxaq. Reasons sonra why işlənir. Ona görə burada qalır. A-na Y var. Yəni yerdə qalanlar hamısı çıxır. Ona görə ya adı ya yedi nowhere. Bura boğucu deyil. Bu olabilməz nowhere. Heç yer bu tutqun boğucu deyil. Bu cümlə olmayacaq. Yəni A variantı doğrudur. Here is gloomy and stuffy. Bura tutqun və boğucudur. Düzgün variant 96 A'da. 97-ci suala baxırıq. Düzgün variantlar deyir seçin. Burada nothing. Nothing ümumiyyətlə törəmədə törəmələrdən sonra else işlənir. S-dən sonra bax apostrofes qoyulur ki, özünə sonra isim gəlir. Ona görə bir də baxırıq. Burada nə ola bilər? Nothing. Strict punishment will discourage criminal. Burada düzgün varianta baxaq hansı ola bilər? Burada deməli orals yox. 97-ci sualda nothing else bundan başqa heç nə deməkdir. Bundan başqa heç nə. Bundan başqa heç nə. İkinci varianta baxırıq. Someone-dan sonra nə götürə bilərik? Someone-dan sonra else götürə bilərik. Deməli tərcümə lazımdır onda burada. Nothing strict punishment will discourage criminal. Sərt cəzadan başqa. Deməli burada deyir ki, cinayətkarların cəsarətini qıracaq. Nə? Başqa deməli sərt cəzadan başqa heç nə cinayətkarların cəsarətini qıra bilməyəcək. Ona görə burada onda olacaq. Else but. Nothing else but. Sərt cəzadan başqa heç nə. Else. Nothing else but. Bundan başqa heç nə mənasındadır. Ümumiyyətlə bu birləşmə kimi. Yəni sərt cəzadan başqa heç nə. Deməli onu da götürür burada. Nothing else but. İki variant da var bu. İkinci tərəfə baxırıq. This can't be yours. Bu seninki ola bilməz. I am sure it is someone. Someone else. Başqasınınki. Mən əminəm ki, o başqasınınkidir. Someone else. Burada da ixtisar gedib. İsim ixtisar gedəndə apostrof bəzən qoyulur. Müstəqil kimi götürülürdü. Özündən sonra isim qoyulmayıb. Sadəcə olaraq ixtisar kimi götürülür. Onda olacaq burada da someone else. Someone else. Başqasınınki kimi tərcümə olunur. Mən əminəm ki, o başqasınınkidir. Düzgün variant onda olacaq D variantı. 98-ə baxırıq. 98-ə. Hurry up nədir? Tələsin deməkdir. Yoxsa neyləyəcəyik? Yoxsa geç gecəyik. Onda or else götürə bilərik. Or else. Yoxsa or else. Tərcümə baxımından or else doğrudur. İkinci varianta baxaq. İki tərəfdə Orels var. Birinci tərəfdə apostrof s-siz götürəcəyik onda. Çünki apostrof s-dən sonra cümlənin ortasındadırsa isim gəlməli idi. Əgər apostrof s qoyursa. İkinci tərəfdə everyone else is already artıq. Hər kəs artıq buradadır. Onda olacaq düzgün variant 98A. 99-a baxırıq. 99-a düzgün variantı. Yox, səhv variantı. Incorrect. Səhv variantıdır. Burada Richard, young man, felt it visibly.
Burada wilted'dan sonra visibly zərfi işlənib. Wilted solmaq mənasındandır. Yazıq gənc, deməli, Cornerin qaşqabağının altında soldu getdi, belə tərcümə olunacağında. Burada wilted'dan sonra zərf işlənib, doğrudur. Söz sonrası fiildən sonra zərf gəlir, doğrudur bir. İkiyə baxırıq. İkidə I need hardly ask. Bu da doğru işlənib. Hardly əsas fiildən əvvəl işlənir, ona görə B-də doğrudur. D variantında close'dan sonra obyekt işlənib, düzdür. Tamamlıq gəlir, düzdür. Knowingly da tərzi hərəkətdir də doğru işlənib. D variantında further, a little further düz işlənib, biraz da irəli. Bu da düz işlənib, a little further. Biraz da irəli gedə bilmərsiniz. Belə tərcümə olunacaq da. Y variantında the whole household direct naturally their suspicions upon him. Direct burada fail'dir. Fail'dan sonra obyekt gəlməliydi. Sonra naturally sözü gəlməliydi. Ona görə bu səhvdir. Burada olmalıydı. Həm də ki, təsirli fail'dan sonra obyekt gəlir. Da direct təsirli fail olduğuna görə ondan sonra obyekt, sonra da naturally, yəni tərzi hərəkət zərfi gəlməliydi. Ona görə Y variantı 99-a səhvdir. 99-a Y variantı səhvdir. Demək A-da wilted visibly fieldən sonra gəlib tamamlıq. B-də hardly ask-dan əvvəl işlənib, düzdür. Hardly çünki isimlə əsas fieldən əvvəl köməkçi fieldən sonra işlənir. Burada da modal fieldən sonra işlənib. Modal fieldən ask-ın arasına gəlib doğru işlənib. Sonra C-də ümumiyyətlə burada modal fiil kimi onda işləmir də. Çünki ask əsas fiil kimi, yox, modal fiil kimi işlənib, modal fiilinin arasına gəlib. Çünki hardly ask-dan əvvəl, fiildən əvvəl işlənir. B doğrudur. C variantında one eye burada obyektdir. Özündən sonra knowingly zərfi gəlib, düzdür. A little further ilə işlənir. Biraz daha kimi, biraz da irəli mənasında işlənib, doğru işlənib. Yes, səhv yoxdur. Y variantında amma direct təsirli fiil olduğuna görə özündən suspicion, sonra direct, naturally gəlməliydi. Demək, olacaq da the whole household direct, the suspicions direct. Nəyə daha doğrusu naturally. Naturally, the suspicions-dan sonra gəlməliydi. The suspicions bizim obyektimiz idi, naturally idi, orada tərzi hərəkət zərfli idi. 100-ə baxırıq, 100-də səhvi seçirik. 100-də, 1-də A variantında hamısı düzgün işlənib. Burada söz sırası doğrudur. Turned failindən sonra zərf gəlib. Sonra baxırıq, ikinci cümlədə. İkinci cümlədə never-dan sonra fail gəlib. Echo rast gəlmək feili doğrudur burada da. C variantında da hər bir cümlə üzvü doğrudur burada. Distinctly fieldən əvvəl işlənən zərfdir. Burada düzgün işlənib. Sonra D variantında tomorrow cümlənin ortasındadır. Əvvəldə olmalıydı. Tomorrow ya bu cümlənin əvvəlində olur, ya da sonunda olur. Ona görə bu səhvdir. Çünki tomorrow cümlənin ortasında ola bilməz zaman zərfində. Y variantında isə stood failed, özündən sonra faithfully zərfi gəlib, doğrudur. Y variantı doğrudur. Çünki burada faildən sonra zərf işlənir, faithfully zərfi doğrudur. Düzgün işlənib. Burada səhv yoxdur. Deməli, bizim səhvimiz oldu. Sadəcə D variantında tomorrow sözü cümlənin ya sonunda, ya əvvəlində gəlməliydi.